Deməli xanımlar, Temudan bir bağlamam gəlib. İçində heç bilmirəm nə var. Çünki 2 dəfəyə şey eləmişəm, zakaz eləmişəm də. İndi bilmirəm hansı məhsullar gəlib. Bir dənə sən çəkilişinə kömək elə, mən rahat açım. Kənan da buradadır. Demə. Ne zakaz vermiştin ya? Çox şey eləmişəm. Yarantıda bilmirəm. Çok. Bu nedir? Bu uşaqlar üçün səbətdir. Oyuncaqlarını falan qoymağı. Torba kimi deyil. Ne oldu? Torba kimi bir şeydir. Yekəsindən işte. Yekə bir şeydi ha. Torba kimidir, adi şeydir belə bir şey. Bütün oyuncaqları girəksin. Belədir. Necə? Belə çıxır. Görsən belə, qırağa da çıxa bilmirəm. Başa düşdüm. Bu prosto belə olsaydı dik. Amma ibruşkanı qoyandan sonra üstü dik qalacaq. Belə yekə. Yekə də amma yaxşıdır. Bəyəndik. Prosto uşaqların otağına sonra düzəldəcəm deyə. O nədir? Bu şey üçün də, ayaq yolu üçün də, bankdır. Nədir? Ayaq yolunda hamamda istifadə edirsən, amma balacası gəlib. Balacasını zakaz eləmişəm. Bu nədir? Bu da balaca deyil. Oradan necə yekə görsən, hər an balaca gəlir. Nəyə, nə? Xaladenika üstünə vurmağa. Xaladenika üstündə bu bir sən necə görsənirdi, yekə əməlli başdı belə. Görsən balaca göndərdi. Onu da açaq, bunlar da pərdəm olmalıdır. Nə olmalıdır? Pərdə. Pərdə? Bu nə pərdədir salafan kimi? Belə şey olur. Uşaqlarının asadını. Böyle bir tərəfidir. Bu da onun digər tərəfi. 2 tərəflidir də elə bildiniz. Hə, 2 dənə pərdə. Bu qəşəngdir, xoşuma gəldi, hə? Belə materialı yox amma. Onu yusam üstünə düşəcək. Bu da altından ağ pərdədir. Salmağı. Düzəldəcəm də hamısını. Hamısı sizin otağında. Evet, tozucu. Ayak istədi. Bunu sən indi dərziyə versən, o tükə bilməyəcək bana. Все. Nəyə Hələ tikmədi ki? dərziyə verməlisən bunu. Yox. Düzəlmiş hazır bir şeydir. Onu. Neyse. Bu da belə altından ağ pərdədir. Bunların ortasından var. Belə. Bitər deyə motor. Sintetikadır da. Ay bala ucuz alınır da orada. Nə gözləyirsən? Amma heç məsləhət görmürəm də yəni bu. Niyə ki? Ucuz əgər almaq istəyirsinizsə büdcə uyğun lap da yaxşıdır. Mən məsləhət görürəm. Kənarına fikir verin. Alın, aldırın. İndi o birilər də gəlməlidir. Bir çox şey də zakaz vermişəm. Onlar da gələndə inşallah göstərəcəm. Allah. Və ikinci bağlamam da gəldi. İndi bunu da sizlərlə bir yerdə açacağım. Bir əlini aça bilmirəm. Mən bir dənə açım, sonra göstərim. Mən də sizinlə birlikdə görürəm ilk dəfə. Baxın, belə bir tünd boz vinildir. 10 metr. Bir də belə bir qara vinildir. Görürsünüz, bu 5 metrdir. Bunları mətbəxim üçün almışam. Görəcəksən aşkım. Bir də belə bir şeydir. Aparaturada kuxnya mebelinə, mətbəx mebelinə vinili vurmaq üçün almışam bunu da. Və bir də son olaraq belə bir mətbəx üçün süfrə almışdım. Görək bu necə çıxacaq. Açaq görək necədir süfrə. Süfrədir aşkım, süfrə. Elə orada göstərildiyi kimidir. İnşallah mən gedirəm mətbəximi vinilləməyə. Belə bir süfrə masa örtüsü də almışam. İndi inşallah hamısını düzəldəndən sonra mütləq paylaşacağım, göstərəcəm. Birazdan görüşərik. Biraz iş görmüşəm deyə mətbəxim dağınıqdır. Biraz dolabların için falan göstərdim sizə. Amma təmizləyəndə heç birini çəkməmişəm. Yəni dərindən hamısının
bütün içini eləmişəm. Bu arada vinillərimi bütün soymuşam. Baxın, mənim mətbəxim əvvəllər belə olub. Qırmızı, orada ağ. İndi şeydir, Temudan vinil sifariş vermişəm. Onu gözləyirəm, bugün gələcək. Vinil gəlsin. Vinillərim gəlsin. Elə bir ki, təzədən vinilləyəcəm. Buranı da çıxardacağım üstündən. Çünki orada vinillənəcək. Sonra bu arada buradakı bütün dolablarımı, yəni nə görürsünüzsə hamısının içini komple tərtəmizləmişəm. O tərəfləri falan da hamısını göstərmirəm sizə. Belə vinillər gəlsin, vinilləyəcəm. Sonra burada biraz dəyişikliklər olacaq. Onların hamısını sizə göstərəcəm. Dərindən təmizlik eləyirəm deyə heç cürə çəkiliş eləyə bilmirəm. Çünki mənə hicabla təmizlik eləmək rahat olmur deyə. İnşallah birazdan sizə göstərəcəm. Belə ki, baxın bu vəziyyətdədir. Buranı hələ sökməmişəm. Yuxarılar hazır deyil. Biraz bunlar hazırdır. O tərəfə də sökmüşəm, buradadır. Evin halına ümumiyyətlə baxmayın, çünki iş gedir burada. Son nəticəni də inşallah göstərəcəm sizə. Hamı yatıb deyə səssiz danışıram. Bu da mənim mətbəximin son halı. İnanın Allaha. Baxın, işıqlar yanır. Saat hamı yatıb deyə səssiz danışıram. Saat deməli 9-dan axşam başlamışam. Hal-hazırda saat 06:15-dir, vallahi billahi. Hələ dayanmadan eləmişəm, dayanmadan. Evin halından da bəllidir zaten. Hər yer uçulur. Hələ mən bunu yığışdırmışam biraz. Amma artıq çox bərbad vəziyyətdəyim. Çünki uzanmasam üstü-üzə sağlıq belim tutub. Gedib uzanacam səhər. Səhər deyəndə uca səhərdir. Birazdan əvvəl fəza olacaq. O aylandan sonra başlayacağım buraları yığışdırmağa. Son halı ilə də sizlə də bölüşəcəm. Və mətbəximin hələ ki son halını göstərirəm sizə. Baxın. Yəni belə bir şey. Əvvəlfəz indi gətirdi, həyətdə idi, quşqalan qoydu ora. Bilmərəm nə dərəcədə alındı. İnşallah ki bəyənərsiniz. Yəni məncə yaxşı oldu. Bu arada bu süfrəni də Temudan sifariş vermişdim. İnanın Allaha, dünən o qədər yorulmuşdum. İnanırsınız, bayaqlarda, yəqin ki, dünən də vlogumda demişəm. Saat deməli, bunu hələlik qoymuşam bu arada. Buranın yekə xalçası var, yuduzdurmağa vermişəm. O gəlsin, onu taxıb, onu qoyacam. Prosta elə belə görüntü olaraq qoydum. Hələ ki, qalsın. Hə, deməli, saat axşam 9-da vinili gətirdilər, başladım. Saat, deməli, səhər 6-da bitirmişəm, inanırsınız. Yəni, çox dəhşətli dərəcədə yoruldum, amma məncə dəydi. Bu dəfə deyəsən yaxşı alındı. Belə mətbəxim belə oldu. Biz qışa tam hazırıq. Çünki məktəb başlamamış, məktəbin də başlamağına 5 gün falan qalıb. Yəni, hər yeri bitirmək istəyirdim. Yəni, uşaqların otağı qalıb. Bu arada öz otağım da bitib. Burada yulan şeylər də qoymuşam ora, yığışdıracam onları. Bir də ki, öz otağımda bir dənə pərdəm gəlməlidir. Onda çox uzun idi, kəstirməyi vermişəm, hələ gətirməyiblər. Belə, bu arada bu pakrovalı da təzə almışdım, bunu da təzə almışam. Belə, indi inşallah uşaqların da otağını düzənləyim, oranı da göstərərəm sizə. Bu arada bir də bu xalçanı 30'a almışdım. Birdən soruşarsınız. Bu divan örtüyünü 28 manat almışdım. Bu balaca isə 15 manatadır. Belə boyutda balacalar. Baxın xanımlar, görün bu uşaqlar bu otağı nə vəziyyətə gətirib çıxardıblar. İndi mən başlayıram bunların otağını yığışdırmağa. Bu arada bu qapı deyəcəksiniz niyə buradadır? Biz çıxartmışdıq qapını rəngləməyə, belə deyək də, o fıs-fıs spreylər olur, onlarla kraskalamağa.
Bir yerini elədik, gördük ki, yox, alınası iş deyil. Ona görə də ümumiyyətlə çıxartdıq. Çünki inşallah nəsib olsa yaxınlarda qapını alacaq. Ona görə heç Kənan təzədən taxmadı da, qalıb indi orada. Belə, indi mən başlayım buraları yığışdırım. Son halını da sizinlə bölüşəcəm inşallah. Siz xanımlar, bu da bizim otağın son halı. Qapıya fikir verməyin, onu oradan götürəcəyik. Bir də bura xalça gələcək, vermişəm yuduzdurmağa. Belə bir şey alındı. Bilmirəm, xoşunuza gəldi ya yox. Mətbəximin də son halı budur. Deməli, burada gördüyünüz ki, mətbəx şeylərini dəyişmişəm, vinilləmişəm. Sonra bu xalça da müvəqqəti buradadır. Çünki xalçanı yumağa vermişəm, onu da gətirəndən sonra asacağım. Buna baxın, bunu da Temu'dan sifariş vermişəm. Temu'dan sifariş vermişəm, şirin görsənir. Belə, hazır biz indi evdən çıxmalıyıq. Ona görə bu vlogumu burada yekunlaşdırıram. Bu arada zibilə baxmayın, indi onu da aparıb atırıq inşallah. Belə, inşallah gələn vlogumuzda görüşərik. Allah'a əmanət olun. Bir də kanalımıza abunə olmağı unutmayın, like eləyin. Yorumlarda da yazsaz bəyənmisiniz, bəyənməmisiniz, necə alınıb, sevinərəm. Mən bilirəm ki, tez-tez vinilləyirəm. Hər dəfə də vloglarımda göstərirəm sizə. Bu dəfə məncə pis alınmadı, yaxşıdır. Birazdan görüşərik. İnşallah gələn vlogumda görüşərik. Allah'a əmanət olun, sağ olun. Evet, faz. Hara gəlmişsə ad günüyə? Balıq var. İçində su var. Balıqlar var. Akvaryum. Neçə yaşı olur balamın? Eşitmədim. Neçə? 5. Maşallah, maşallah. Televizyonu. Gelip yandıralım. Gel buraya. Gel flütünle şeklimizi çek. Təbrik eləyin Samiri. Tebrik ediyorum. Bey oğlan olasan aşkım. Hə, gəl indi nənə ilə də çəkim səni, dur. Güzel illere inşallah, inşallah. Bana mektebe gidin maşallah. Tahil oldu, qaldı. Aşkımın göster görüm. Göster görüm. Wow, ne hediyelerim var. Hamısı sənindi, hamısı. Bax, bu da var ya, hələ bax. Bax. Wow, maşallah. Porsche'dir. Porsche'dir. Hə. Adınızı bilmək istəyirəm. O yüzden 3'e qədər sayıram. 3 deyəndə hamı öz adını uzaq səslə deyir. 1,
2, 3. Denən. Adımızı deyək. Elə bir də Hüseyin adını. Deyəsən, qalan dostlarımızın hələ adı yoxdur. Hə? Sənin adı nədir? Gələcəkdir. Sənin. Biraz yaxın gəl. Bu deyəsən burada metro gözlür. Biraz da qabaya. Sənin adı nədir? Fərid. Sənin. Bir də de. Aha, Hüseyin. Samir. Abi, gelin özümüzü alkışlayalım. Alkışla özümüzü. Deyir uşaqlar, bu gün burada ne baş verir? Aha, Samir budur. Yok, Samir böyle değil. Aha, Samir buradadır. Gel buraya, Samir. Gel benim yanıma. Bu da değil. Onu gelin Samir'i alkışlayan en sağlam kulübü. Alkışlayın. Bilmiyorum Samir, bu gün senin nesi yaşlı olur? 55. Aa, Samir nesi de sağlam qalır. Ben hiç ona 55 yaş. He. 5. Ben de elə biliyorum uşaqlar. Deyir 55. Uşaqlar təbrik etmişsiniz. Gəlin hamımız birlikdə təbrik edək. Əl-ələ tuturuq hamımız böyük dairə yazır. Və Samir ortada dayanır. Alt günündə hansı mahnı oxuyurlar? Sehirli mahnıdır. Aha, bəli, təşəkkürlər. Happy birthday gəlib birlikdə oxuyuruq. Fırlanın da. Yok, otur. Sen bir nəfər çağıracaqsan, o səni xilas edəcək. Kimi çağırırsan, kimi istəyirsən səni xilas etsin. Ama özün çıxma, yaxşı sən otur. İstiyorsan hansı Gözdə hələ Hüseyin. Deməli, bir nəfər çağıracaqsan, ən yaxın dostlarından kimin səni xilas etməyi istəyirsən çağır. Hə, kim deyir? Özü çağırsın. Çaydan gelen konağımız geliyor. Buyurun, alkışlayan çaydan gelen konağımızı. Yok, gelmeyin bak, bize tələsme, yok, tələsme, arasın sen. Bu elə bir fövqəladə işləyir. Adı nə sənin? Möhkəm. Tahir, sənə neçə saniyə vaxt verək ki, dostluğu xilas edəsən? 10 saniyə bəsdir. Uşaqlar, məni kömək edirsiniz, bir yerdə sayılır, 10'a qədər. 3 yerdə başlayırıq. 1, 2, 3.